dövlət xidməti. Prezidentin çağırışına səs verən minlərlə gənc səfərbərlik üçün qeydiyyat alınır. İyun 15-də Nazirlər Kabinetinin 2020-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında əgər kimsə hansısa vətənpərvər insan orduda xidmət etmək istəyirsə, mən bunu ancaq alqışlayıram deyən Azərbaycan Prezidenti Cənab İlham Əliyevin çağırışına səs verən minlərlə gənc səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin qeydiyyatda olduqları yerli idarə, şöbə və bölmələrinə gələrək könüllü olaraq orduda xidmət etmək haqqında öz arzularını ifadə edir və müvafiq qaydada qeydiyyata alınırlar. Reaksiya TV xəbər verir ki, bu barədə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən bildirilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti vətəndaşlarımıza göstərdikləri yüksək vətənpərvərliyə görə təşəkkürünü bildirir. Bir daha xatırladır ki, hal-hazırda Azərbaycan Silahlı Qüvvələri qanunvericiliyin tələblərinə uyğun olaraq komplektləşdirilmişdir. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi Azərbaycan ordusu tərəfindən tam təmin edilir. Zərurət yarandığı halda ehtiyatda olan hərbi vəzifəlilər mövcud qanunvericiliyin tələblərinə əsasən xidmətin yerli struktur bölmələrinə çağırılaraq ölkənin müdafiəsinin və dövlətin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə müvafiq tədbirlərə cəlb edilə bilərlər, deyə məlumatda qeyd olunub.